Ondan sonra hiç o maşın gelmiyor bu ara. Her gün ben... Hemen o qara maşın ki vardı. İçinde neçə nəfər var idi? 4 nəfər. 4 nəfər var idi. Bəli. Yaxşı, hiç oradakıların birinden soruşmadınız mı ki, bu maşın kimindir, hansı, belki hansısa idarənindir? Onu soruşmadık. Yani biz, ben yine deyirəm, o geldim, ben oradan... Ben təcili bu meseleyle bağlı bir nəfərlə danışmalıyam. 2 dəqiqə. Sesimi bağlayın. Ümumiyyətlə, Rasimlə bağlı nə fikirləşirsən, bu uşağın başına nə gələ bilər? Mən bütün variantların üzərindən, ay Bakıdadır, ay filan küçədədir, ay filan yerdədir, ay nədir, bunların hamısını silmişəm. Bircə bir qəza, ehtiyatsızlıq, onu saxlamışam, bu mənim versiyamdır. Bir ailə olaraq, bir ata olaraq siz hansı versiyanın üzərində dayanırsınız? Mən heç vaxt ilk gündən də paltarları suyun qırağında olmayaraq, baxmayaraq, mən inanmıram ki, o sudadır. Mənim versiyalarım çoxdur ki, az deyil, sudan başqa oğurluq, qəza, qəsdən. Oğurluq, qəza, qəst. Bir də qəst. Uşağı niyə oğurlasınlar ki? Niyə qəst eləsinlər ki? Ora sərhəd boyu ərazi olduğuna görə qaçaqmal çox olur. Aha. Aha, mən dünənləri araşdırmalar zamanı belə bir videoda qarşıma çıxdı ki, həmən gecə ya ondan bir gün əvvəl orada çox küllü miqdarda narkotik... Bəli, bəli. Orada 26-sı Rasim itkin düşdüyü günü, yəni 3 gün, 4 gün sonra... Çox böyük... Bəli, bəli. Yəni, hə... Çox böyük qaçaqmal olmuşdu, onu da saxlamışlar. Bəli, bəli, mən o məlumatı gördüm, oxudum o məlumatı.
Sən ümumiyyətlə o uşağın suda olduğuna inanırsan? Xeyr, Xoşqədəm xanım. O uşaq o suyu dik keçər. Suyun hansı hissəsi qaldı yoxlanılmayan? Yoxlanılmayan hissəsi qaldı. Beləsi var istiqamətidir. 6-cı qəsəbə deyirlər, Cəbrayıllar qəsəbəsidir. Oradan üzü beləsi vara tərəf qalıb, ora gəzilmir. Özümüz gəzmişik, ora qədər də özümüz gəzmişik. Bir dəfə də fövqaladə gəzib, ondan o tərəfə qalıb. Axşam olduğuna görə qalıb. İndi də qardı. Bəli, bəli, indi də qardı deyə gəlmirlər. 2 günlük gəlmişdilər. İmişdi, prokurorluq ərizə şəklində müraciət eləmişdi. 2 gün gəldilər, axtardılar. Vaxtları tamam oldu, getdilər. Öncə mən buradan hər kəsə müraciət edirəm. Bu ailə yaralı bir ailədir. Onların yaraları ilə oynamayın. Danışır, bibi nəsə demək istəyirdi. Buyur, bibisi. Bəli, Xoşqədəm xanım. Kimsə TikTokda paylaşıb ki, bibisiyəm. Sizin adınızdan. Bəli, 3000 pul lazımdır yerin tapmaq üçün. Cəmaatdan pul yığılıb. Səhifəni də atmışam sizə, xanımın şəklini də atmışam sizə. İnsanın dərdi ilə bu qədər oynamaq. Yəni, bir körpə 11 yaşında uşağın sən taliyi ilə necə oynaya bilərsən belə? Yə də bilirlər də. Necə bunu? Yəni, onları siz polisə verin də, hüquq-mühafizə orqanlarına müraciət edin də. Qoyun tapsınlar o fırıldaqçı, yalancı insanlar, o sizin adınızdan pul yılanları məhv eləsinlər də. Yəni, bu nə vaxta qədər belə şeylər olacaq? Bir də ki, Xoşqədəm xanım, o həmən o düşdüyü deyirlər yer var, beş durba deyilən yer. Mən sənə bir sınır. Bitirim sonra. Xəqani cavab vermir telefona. Bu işi prokurorluqda aparan müstəntiqin nömrəsi var sizdə? Bəli, var. Mənə verə bilərsiniz? Bəli, verirəm.